Assalamualaikum, mən ismim Növdə, yaşım 18-də. Ürgənc Duman Təktikat Çalma xalasında yaşamam. Mən Dada-Dalı stansiyasında gələcək kəsb albay xasalar qalır. Buğaltıya kursuna oxutamamam. Kurs oxutucumuz Fəxrdən Rahimov. Dərs canlara cürəyim qızı qularadır. Oxutucumuz dərsini bizərə yaxşı maramını çündürüb bərərədir. Buğaltıya kursunu tamamlaqandan kiyən 3-4 firmalarını buğaltıyasını yürütüb bayatamam. Bu muvaffaqiyyətlərə eşimdə səbəbçi yaşayışlar agentliki, gələcək kəsb albay xası və sifatlı bulunurken data tanımı sayesinde öz minnettarlığımı bildiremem.